Gazu dəhlizi ilə bağlı belə konferans da keçirilmişdi. Orada biz fikir mübadiləsi apardıq. Beynəlxalq deməli səhvəli bir tədbir idi. Orada alimlər öz fikirlərini bildirdilər. Zəngəzur dəhlizinin əhəmiyyəti və bir Azərbaycan gömrük xidməti olaraq əlbəttə ki, biz proseslərin içindəyik. Hal-hazırda bildirmək istəyirəm ki, Zəngəzur dəhlizində və o istiqamətdə işlər gedir və biz o sahədə o belə deyək ki, keçid məntəqələrinin inkişafı üzrə iş aparırıq və yeni layihələndirmə işləri də aparırıq ki, o layihələr əsasında növbəti mərhələlərdə artıq tikinti işləri başlanacaqdır.